Karantin rejiminə nəzarət çərçivəsində bugün paytaxtda xidməti vəzifə və ya iş yeri haqqında arayış əsasında hərəkətinə icazə verilən bəzi şəxslər də cərimələnib. Əməkdaşımız Bakıda stasionar postlarda müşahidələr aparıb. Həftənin bazar günü olmasına baxmayaraq, paytaxt Bakıda qurulmuş stasionar postlarda xidmət hal-hazırda sizin də müşahidə etdiyiniz kimi davam edir. Bir-bir bütün sürücülər saxlanılaraq həftənin bazar günü onların hansı səbəbdən çölə çıxma səbəbləri soruşulur. Bir məsələni də diqqətə çatdıraq ki, Daxili İşlər Nazirliyi belə bir xəbərdarlıq etmişdi ki, həftənin bazar günləri, yəni qeyri iş günlərində iş yerindən icazələri olan və xidməti vəsiqələrlə çölə çıxmamaq tövsiyə olundu. Belə sürücülər hal-hazırda aşkarlandığı halda belə onlar barəsində inzibati qaydada protokol tərtib olunur. Müşahidələr zamanı qeyri-iş günlərində iş yerindən arayış təqdim etməklə çölə çıxanlara rast gəlindi. Belə şəxslər saxlanılaraq inzibati qaydada məsuliyyətə cəlb edildi. Bir iş günüdür. Karantin qaydalarının pozulması ilə bağlı inzibati xətalı məcəlləsinin 211-ci maddəsi ilə inzibati qaydada protokol tərtib olunur vətəndaşa. Siz bilmirdiniz mi onu? Prosta bizdə onlayn satışdır, bizə icra veriblər. Hansı ki, biz onlayn, magazində onlayn satışı yerinə yetirmək üçün başqa heç bir şey. Bazar günü amma iş günü deyil axı, yəni niyə çıxmışsınız çölə? Bilmirdiniz bu qaydaları? Bizə bu haqda məlumat verilməmişdi. Sizin bazar günü, yəni qeyri-iş günü çölə çıxmağa icazəviz yoxdur. Zərrət olmadan çölə çıxdığınıza görə sizin barənizdə Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib ediləcək. Niyə çıxmışsınız Asakan çölə? İş günü sayılmadığına görə SMS göndərməmişsiniz. Sizə buna görə İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə əsasən 100 manat civarında cərimə tətbiq olunacaq. Bizi şirkət çağırırız, başımıza gəlməmiş ki. Bunun bazar günüdür. Onun şirkətə demək lazımdır. Çəkiliş vaxtı qaydaları pozmağı bir yana, üstəlik polisin qanunlu əmrinə tabi olmayanlar da vardı. Qanunlu əmrə tabi olmursunuz, icazəsiz də çölə çıxırsınız. Olmuşam tabi. Polisə tabi olmursunuz, kobud rəftar eləyirsiniz. Polis əməkdaşını itələyirsiniz. Qanuni tədbir görəcəkdir, polisə müqavimət də sənədləşdirilməlidir bölmədə. Suyə çıxan əməkdaş vətəndaşlarımızın icazəsi bazar günləri istirahət günü olduğu üçün icazə verilmir. Ancaq SMS vasitəsilə icazələr buraxılır. Arayışla olan vətəndaşlar evdə qalmalıdır. 211-ci maddəsi ilə protokollar təqdim olunur sahə rəisdə və qay əməkdaşlarının vasitəsilə. Daxili İşlər Nazirliyindən bildirilib ki, icazəsi olan şəxslər qeyri-iş günlərində evdən çıxan zaman başqa iş dalınca gedəcəkləri halda digər vətəndaşlar kimi 8103 SMS xidmətindən istifadə etməlidirlər. Əks halda müvafiq qaydada cərimə olunacaqlar. Əhməd Məmmədov, Mirəziz Mirəloğlu, ATV Xəbər.